Qarazın fazlı aba fazını yazmaqdı mənim. Bilinə marifəti eşqi Hüseyn Miqyasim. Necə meydanın şəcavətdə var idi şöhrət, yoxudu zöhdü ibadətdə də bir həmtası. Onu meydanı da görseydi at üstündə biri, tanıyanməzdi namaz üstə budur imasin. Kisilərdi, kisilərdi o qədu qavməti qəd qavmətdə. Kisilərdi o qədu qaməti qəd qamət səyir. Almadı lan diyən təxirə düşə illasin. Olmadı lan diyən təxirə düşə illasin. Səcdədə çox kiçilərdi tün o salih bəndə. Çox bəyənmişdi übudiyyətini yeştasin. Yaradı eşki dilen səcdədə subhanallah. Səcdə halində düşüb qamətin çün tubası. İtiması dua. Səcdədə bəs ki kiçilmək onun üçün adətidir. Elə doğrandı kiçildi o qədə balası. Ağalar qəbri təmir olunan vəqtə bu söz mətrəh olub, soruşublar nədir bu məsələnin məbnası. Bu müəmmadır kisiz qəbr uza qamət başarə, həll edib bəhrül ülümün o gözəl röyası. Gördü şahı şühədanı yuxuda aldı xəbər, dedi sən sana qabu sirrilərin danası. Qəbri Abbas yaraşmur o uca qəd qamətinə. Qəbri Abbas yaraşmur uca qəd qamətinə. Həzrətun ağladı qan didə yuxun palası. Nə buyurdu? Buyurub şək eləmə çox biçilən çox kiçilər. Ya Allah, ya Allah. Buyurub şək eləmə, buyurub şək eləmə, çox bisilən, çox kisilər, qəbrə bir-bir qoyulub qardaşımın əzazı. Yaralı qardaşım, səsvə qurban. Bu sözü həzrətim, səccadə verunlər nisbət, mətfən oldu şu hədayə ki, bəla məvası. Bir səvarə gönürüb çəşmi bəni əsədən, qaçdılar qaldı mərasimlərinin icrası. Rədd edib həzrət o saatdən qabin yüzdən, qeydüblər qurulub forən əza iclası. Qazılıb qəbri əvəlcə səhəquni deyənin, qazılıb qəbri əvəlcə səhəquni deyənin, bir həsirə bükülüb əhli behişt ağası. Əsqərin tapdı veribdür atanı sinəsinə. Vay, vay, balam, ay, ay. Əkbərə qismət olub qisməti. Ki gözəl qəbri olub şiş quşəyə, sinə də qümçə ayaq atda gölə zibası. Tökdü göz yaşını səccada qəbrim daşına, yazdı bir mətləbi ənquşdu qələm fərsası. Sahib qəbr o kəsdir ölüm əllə
nerede susuz, ay keşke kuzar ya hazırlar aşıklar. Ona su vermedi bu küfenin arzal nasil. Susuz ölen ağam ay ay ay. Hamı defn oldu mükedder olunan yerlerde hele geldi kimin azası veya azası. Şuhadanın kalanın köçdüle bir cudala. Sünnə simalar məlum idin əsması. Bi əbi bi əbi əntum əmma hamısı şamil olub. Vardı hər təkdəkünün rütbəyi bələhyası. Bir fəqət Qasim Şəhzadədin iskilli ölən. Ay to görməyən bala yandırır gəlbilər mədfəni. Qəbri yoxdur ki nə bain, həmə toy hicləsi var. Orda bərpa olunur indi də bəzmi yası. Neçə söz var onların yazmağı çox müşküldür. Biri qarətdir ki müşkül yazıla bəlvası. Çünki qarətkər 30 mindir, hərəm yüzdən kəm. O di gəlməz gələmə hadisəyi yağması. Bir də dəfni şühədanı yaza bilməz heç kim. Nəbşə qəbrə əgər izn olsa olar inşası. Biri bassız, biri qorsuz, biri əlsizdir tamam. Hər şəhidim vardır yüz qəmi can fərsası. Mən məzurdu teyqaimi əs ayət nəz cəddilim möhnətim. Caiz ki də gül haşası. Necə mən gizlədim aya səhəquni sirrim. Xəlqi divana edər faş ola gər mənasim. Atların nəli əvəz olmaqı düz sözlü əcər. Cümlə qəbri şühədadır o çölün təhnası. Atların dırnağı hər nüqtəsinə qan aparıb. Qarışıb toprağa həsrətli beş durası. Ay qəbri və qurbana. O dihayır tanınıb dörd ağac ərz otulim. Zər xərid etmiş üsəm möhr olunub tuğrasim. Dəfnidən sarıq olub mal Həsəni Zeynül İbad. Gördülər əşk tökür didəyə haq binasim. Ay qəbil əhli qalan var itimasıdır var. Dedi ey əhli qəbilə, dedi ey əhli qəbilə ki nə var yerdə qalan. Dedilər var vəli müşküldü bizə ifşası iltimasıdır var. Ağa nəhri əl gəmdə də bir şəxsidir qorsun başsız. Ay yaralı yanma ay. Doğrayıb düşməni bir atifi vədnası. Bir sinik zorqa bənzərlə bir dəryada düşüb. Tən veribdür neçəmin tiğətəni tənhası. Vay amu səslədi nəhrə sarı yüz qoyduyma. Dedi tənhadi öz əhdində onun ifazı. Şamil rəhməti haqdır əmum Əbbasidir o. Ali Haşimdə tanınmış vərəv təqvası. Yetişiblər uhmayı şərəfim məhzərinəm. Həzrətün ərşə çıxıb nalı va əmmasi. Xırda bir qəbri qazıblar uca boy sərdarə. Xırda bir qəbri qazıblar uca boy sərdarə. Çünki doğranmış idi yeksərə sər tapası. Qəbli mistaq tapıb bəhrül ölümün yuxusi. Düz deyib hər nə deyibdür o şəhi valası. Buyurub, buyurub şəkk eləmə, çox biçilən, çox kişilər. Qəbrə bir-bir qoyulub qardaşımın əzası. Sən də yaz münzəvi, ələn o həkimanə sözün. Rəhmətullah yazıb Ərdəbülün beyzası. Yetişər möhnət, əzim olsa bir əzəm başə. Hər kəsin şəninə nisbətdə qəmi üzması. Göz evində oxa yer vermək əbəlfəz işidir. Əbəlfəz işidir. Ay, ay, ay. Bu balalar bayanar Xizri, nə də İlyasi. Bax, bu bəddi.
التماس دعا. زهرامانو باقشو اختارو تیر فلج اجشان شهر تحملالان ادبا فزلا اختارو تیر فلج چون چی شکارین گزلین اختارو تیر فلج چون چی شکارین گزلین او دیچی اختا گزلر دستی بباسی Ay Sinan Vıran Kulağasan. Tam aşağıya gelmemiş o.